Mirvarit Dilbazi Poezya Meclisi İçtimai Birliği təqdim edir. Şair Rafael İncəyurt yazır. Düz yed değildi. Bu sıradan bir ayrılık değil. Bundan sonraki görüşdü. Yalnız görüş, həmişəlik. Kaş nə ola bir səhər qonağım gələ. Biləm ki, qapını döyən anamdır. Ay uşaq, səs salma, atanız yatır, üstünü yaxşı ört, deyən anamdır. Görəndə deyə ki, çox sınxıbsan, yenə mi özünü salırsan zülmə? Qalma yeməyindən, ay ömrüm günüm, özünə fikir ver, bəsdir, üzülmə. Deyə ki, bacılar küsəyən olur, sən böyük qardaşsan, gözdən ayırma. Deyə ki, rüfətim hələ körpədir, hər dəfə danlayıb qəlbini qırma. Görü aralıqda yat pıçıltı var, qata bir-birinə eşiyi, öyü. Deyə ki, pirinə təpik atma ha, eldə də böyükdür evin böyüyü. Sonra barmağını daraq eləyə, dünyanın həniri başımdan keçə, bircə qımqımısı, bircə laylası, yaşına yan alan yaşımdan keçə. Bir səhər görəm ki, anam evdədir, amma dərdlərimdən agah olmaya, sənə yalvarıram, sənə yalvarıram ruhlar sultanı, anam rüyadansa, İraq olmaya, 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 Allah olmaya.